Əziz Sabirabad və ətraf rayonunun sakinləri, Omega Hospital artıq 2 ildir ki, Sabirabadda fəaliyyət göstərir. Sizlər də Bakıya getmədən Omega Hospitalda müayinə və müalicə oluna bilərsiniz. Sağlam qalmaq istəyirsinizsə, yolunuzu Omega'dan salın. Hər zaman öz yeniliyi ilə seçilən Omega Hospital bu dəfə də vətəndaşları narahat edən sualları cavablandırdı. Bəzi vaxtlar elə bir ürəyimdə silkələnmə olur elə sol tərəfdə. Elə bir ki, sıxıntı olur belə, çox uzun müddətdə olmayır. Bu əsas isti vaxtlarda, günorta vaxtlarda. O istəyərdim ki, nədən olduğunu bilər. Ürək nahiyyəsində sirkələmə şikayəti bu çox vaxt aritmiya səbəbindən yaranır. Xəstələrdə müəyyən müddətdə əsəbdən və yaxud da ki, hər hansı bir fiziki işdən, müxtəlif səbəblərdən dolayı ürək nahiyyəsində sirkələnmə şikayətini xəstə edir. Belə olan halda da xəstədən ətraflı anamnez toplama, kardiogramma, eho kimi müayinələrdən ilk etapda mütləq keçməlidir. Ürəyimə stent qoyulub, indi o nətər olacaq? Stent qoyulub da, mənim ürəyimdə stent var. İndi onun axırı nətər olacaq? O sonra dəyişmək olacaq, olmayacaq. Nə qaracaq o? Yəni, ağrılarla bağlı? Ağrı yoxdur indi, ancaq qoymamışdan qabaq var idi. İndi hələlik ki, etsad yoxdur. İndi azıb tənki nəfəs olulab, gəzməsəm tənki nəfəs olulab. Xəstəmiz qeyd edir ki, ürəyinə stent qoyulub, 2 ildir stent əməliyyatı icra olunub. Stentin sonu necə olacaq? Stenti ilk öncə qorumaq lazımdır. Əgər xəstə şəkər xəstəsidirsə və yaxud da ki, qan dəyərləndə xolesterin həddindən artıq yüksək olursa, ilk öncə xəstə bu nöqtəyi nəzərdən qanda onların səviyyəsini azaldaraq stenti qorumalıdır. Eyni zamanda ki, stent olunan xəstələrə müəyyən qrup dərmanlar yazılır. Xəstə ümumilikdə bu dərmanları qəbul edirmi və hər 6 aydan bir vizitlərə gedib kontrol olunurmu? Bunlar vaxtı-vaxtında olunursa, stentin tutulma ehtimalı çox azdır. Əgər bunlara xəstə əməl etmirsə, stentin tutulma ehtimalı olur. Buna da ki, stentin stenozu deyilir, təkrar stenozu deyilir. Belə olan halda həmin stenti damarın içindən çıxartmaq mümkün deyil. Təkrar damarın içində stent qoymaq mümkündür, amma stent ömürlük damarın içində qalır. Mən ürəyim 20% döyünür, vurur. Mən ha vaxtı stent qoydura bilərəm. Burada əsas taktika stentin xəstəyə nə vaxt qoyulması deyil. Yəni burada xəstənin eho görüntüləri çox önəmlidir. Xəstədə ürək boşluqlarında hər hansı genişlənmə varmı? Ağciyyə təzyiqi xəstədə nə vəziyyətdədir, qapaq çatmamazlığı varmı, yoxmu? Əsas xəstədə lazım olan göstəricilər budur. Buna müvafiq olaraq xəstəyə daimi müalicə təyin olunur. İndi biz xəstəni görmədiyimizə görə, yəni deyə bilmirik, xəstə davamlı müalicə alanmı xəstədir. Yəni burada əsas stent qoyulmağı deyil. Stent qoyulmağa gəldikdə isə, deməli, əvvəlcə ürəyin toxumasının canlılığı müayinə olunur. Əgər o canlılıqda ürəkdə daha sağlam toxuma müşahidə olunursa, onda stent və yaxud da ki, digər müalicə taktikaları fikirləşmək olar. Mən təzəllicəm ürəyimdə, belə otururam elə bir ki, divanda, ürəyimdə çox bərk döyünmə var. Çox pis, həddindən artıb. Bir neçə dəfə gedmişəm, həkimə dərman veriblər, effekti olmayıb. Xahiş edirəm, bunun barəsində mənə bir məlumat verirsən. Özüm bilirsən, bir neçə dəfə olmuşam sənin qəbulunda, sizin qəbulunuzda. Müalicə eləmişsiniz, effekti də olub. Müalicə dərman da yazmışsınız, effekti olub. İndi təcəllicən ola bilsin ki, bir aydır mən dərmanı qəbul eləmirəm, onlandım. Ya indi əlavə nə mənə məsləhət verərsinizsə, xahiş edirəm, bunu verin. Döyün şikayəti əslində kardiologiyada ümumiləşmiş şikayətlərdən hesab olunur. Bunun üçün xəstədən anamnez toplamaq lazımdır. Ümumilikdə döyüntü şikayəti adətən aritmiya fonunda da meydana gələr və yaxud da ki, sinir sistemi həddindən artıq yüklü olan insanlarda da bu səbəbdən meydana çıxar. Eyni zamanda digər endokrinoloji pozulmaqlar, məsələn, zob xəstəliyindən və yaxud da ki, elektrolit mübadiləsi pozulmağından, yəni altda adətən bu səbəblər yatır. Mən ürəyimin üstü görünür, ağrı hiss edirəm də, 2 dənə də stentim var. 2015-də, 2015-də. İndiyə qədər ağrımızdan da indi ağrı, hiss edirəm ki, ağrım var. Ağırdan verib göynəmə verir də, sol tərəfində göynəmə verir. Səbəbi nədir, onu bilmək istəyirəm. Hal-hazırda ürək nahiyyəsində olan göynəmə şikayətdir və eyni zamanda qeyd edir ki, 2015-ci ildə
stent əməliyyatı icra olunub xəstəyə. Deməli, bu xəstədə də ilk yaranan sual, xəstə dərmanlarını mütəmadi şəkildə qəbul edirmi və hər 6 aydan bir vizitlərə gedirmi? Əgər xəstə bunları yeri-yerində icra edirsə, yaxşı olardı ki, xəstənin ilk öncə stres-stres müayinəsi və yaxud da ki, əgər bu müayinə mümkün deyilsə, təkrar bir koronar angiografiya icra olunub, damarlarının nə şəkildə açıq olub-olmadığına baxmaq lazımdır.